Qırmızı dənizdə gərginlik davam edir. Yemen hüsusiləri bu dəfə səhvən Rusiya neftini daşıyan Panama bayraqlı tankeri hədəf alıblar. Böyük Britaniyanın Dəniz Ticaret İnformasiya Mərkəzi bildirib ki, Yemenin Ədən limanından cənub-şərqdə olan gəmidən təxminən 400-500 metr aralıda raket düşdüyü barədə tankerin kapitanı xəbərdar edilib. Hücum nəticəsində gəmi zərər görməyib. Bu, husilərin səhvən hücumuna məruz qalan Rusiya nefti daşıyan ikinci tankerdi deyə məlumatda qeyd olunur. İlk insidentin nə vaxt və harada baş verdiyi bildirilmir.